Herkese salam, bugün Michael Survivor'ın 9. bölümde. Bu bölümde neyin yazıyız? Bu bölümde Demir Farm'ı ile yazalım. Çok adam yazmış ki Demir Farm'ı ile. Bir de bura bir deneyip bir yere, yani buralara bir yere. Az bizden bayrağı atacağız. Birinci farmı düzeldirik. Ondan kabak bayrağı düzeltmek için bize yün lazımdır. Bunlarla bir tane çiftleştireyim, çoğalsınlar. Bunlar çoğalsın ki yünler lazımdır bize. İndi gideyim eve. İndi farmı düzeltmek için malzemeler lazımdır bize. Malzemeler götürür. Bu lazım olar yəqin. Blok lazımdır esas bize. Bir de bize cam lazımdı. Ona göre de ben gelin bir biraz tez qum kasayım. Bunlar bir tane tez kırım. Onu da kırım. Bir stek oldu indi. Gelin bunlar koyun pişsin. Bunu koyaq bura pişsin. Patatesleri götürək. Yəqin çatar kömür. Uşaqlar baltanın canı azdı. Gelin baltanın biraz canını artırır mı? Bunu bura koyduk. Üç tane de bundan. Pişim. Fulləndi canı. Farmı yəqin ki ora quraram. Ora bir yere. Farm için bize lazım olanlar camdı, bloktu. Bir de bir ray lazımdı bize. Ray var. Ray. 40 tane var. Gel ray düzeldik biraz. Buradan ben bir de biraz çoxlu ray düzeldeceğim. 54 tane oldu. Ondan sonra bu rayı işletmek için bundan alacağım. Şimdi ben zek gedib düzelde bilirik. İki de yine düzeldi. Aa yo yo dur. Dikidek koyunları qırpaq. Bize günler lazımdı. Hem yataq düzeldecek hem de bayrağı için. Köşeme günlerin kırpın böyle. 28 tane yün çıxdı. Az zaman olsun ya, çok alacağım bura. İndi gidelim farmı düzeltmeye. Bu arada uşaqlar 1000 taşısı oldu. Taş batından əlləri de görmez. Bura bir yere qurarıq. Bak bura. Tam bura qurarıq. Deməli buradan 1, 2, 3. Buranı mən qırım bir tane. Buranı səhv elədim. Buranı belə qaldıraq. İndi bunun üstünü bundan bağlayaq. İndi bura 3 blokluk divar çəkəcəyik. Bax belə. Hər tərəfinə belə. Blok bitəcəyim. Beyzən, baxın blok var. Sonra iniş yapalım. Blok götürdüm ama bu blokdan deyil ama olsun da. Tapamadım hepsini. Buranı qazırıq. Bura bunu qoyuruq. Bunu belə. Bunu belə. Bunu da bura. Sonra tabelleri götürürük. Belə qoyuruq bura. Bunu bura. Bunu da bura. Sonra bura qutardı. İndi bura lav qoyacaq. Bura da su qoyacaq. İndi mən gəlim lavdan su gətirim. Buradan lavı götürək. Bura doğru bir dənə iniş eləyək. Fisyon. Bura lavı qoyuruq. Hə, burada suyu qoyuruq. Deməli qoyulan buradan belə gələcək. Dəyəcək bura. Boyu hündür oldu deyə yanacaq. İndi bir dənə bir şey qaldı da bura. Köylər yetməliyik. İndi buradan köyə qədər. Bunu da belə qoyduq. Bura rayları qoyum. İndi buradan da köyə bir dənə qəşək yol çəkməliyik. Mesela bura kadar çektim, bu böyle oldu. Buradan böyle gelir, buradan böyle, buradan yukarı çıkar. İki tane ray düzeltmeliyim. Ondan qabaq, ben bunlara şey koymalıyım ki işitəsin da. Bura redstone meşalesi koyaq ki işitəsin. Ray da koyaq bunun üstüne. Buranı böyle bağlayaq. İndi gəlsən, gəl qalx yukarı. Gəl bura, gəl bura. Otur bura. Otur fisyon. Bunu qırırıq. Gəlir indi, gəlir, fisyon. Çıxdı yuxarıya. Dək başqa bir yana köylü götürək. İndi bunlar uşağı olmaq üçün mən bunlara çiftləşdirəcəm indi gözləyəm. Onları çiftləşdirə bilmək üçün bizə saman lazımdır. Samana yığaq. Bunları da qırdıq, fisyon bitdi. Biz gəl bunları çiftləşdirək. Nə qədər saman oldu? Yox, çox saman yoxdan olsun. Toxumda mən əkəyim deyəm. Bunu da əkəyə axırıncı qutardı. Eve gedim mən tez yatım. Bu samanları indi mən çörəyə çevirəcəm. İndi gəlin bunları çiftləşdirək. Bak deyəsən, bunu belə yarıya yarıya bölüb atırsan. Bunları belə atırsan ki çiftləşsinlər. Sonra çörək də atırsan götürürlər. Bunu da atırsan. Aha bak oldu bak görsən baba. Hələ siz nəsə? Aha bak çıxdı bak uşaq çıxdı. Türkün məsələ. Başaq oldu. Bunu biz belə yavaş yavaş çoxaldarıq. Bunu ama bir dənə tez kırpın. Şəhəm kırptın nə qədər verildi bir dənə baxın. 47'dən oldu qəşək. Onlar orada çiftləşəndə biz bayrağın malzemelerini yığaq. Bizə lazım olan göyrək. Kırmızı, yaşıl bir də ağ rəng. Bak mavi rəng. Bundan mən belə düzəltdim. Bir stika. Bir stikdən də çox hatta dur. Bayrağ için lazım olan malzemeleri bura koyacağım. Mavileri bura koydum.
Çalar demeli ben bilmirdim. Çalar demeli kırmızı renci biz bu pansar var. Bunu turp da turpu çevirip kırmızı boya eleyebilirik belə. Ben de cahdım bura biraz turp açtım. Yaşıl boyanı tapmak için de cep sehra aktarmalıyıq. Ona göre de biz yola çıxaq. Bize kumsallık lazımdır çünkü kaktüste bak. Kaktüste çevirende yaşıl boya eleyebilirik. Uşaqlar uzun bir dənə əlləşməyin sonunda bunları mən tapdım axırda. Bundan indi bir stekdən 2-3 stek yığaram yəqin ki. Bax orada da var. Aa qabaqda şey var. O bildicirlər var ya onların yeri. Keyif baxaram ama şeyim qalxanım yoxdur. İnşallah ölmərik. Ama setimiz var da koruması falan var setdə. Ona görə o qədər qorxmuram. Gidek hem oradaki yünlere götürük. Yunus da lazım diye bize. Burada golem yoktu. Bunlar ben tez kırım. Değmedi ki. Bunlar kırım lazımdı bana. Ve bura girek çörek yukarıda ne var? Burada bir tane lazım olabilen belki bu olar. Bu levelim kalksın diye. Neyse biz baş devam edelim şeye. Kaktüs toplamağa. Uşaqlar bayağı yığdım 1-2-3 stek'e yaxındı. İndi evə doğru mən gedim. Gəldi evə çatdıq axırda. Deyirsən bura qoyub pişirəndə boya çıxır bir dənə baxım. Həba düz bilmişik bayağı oldu. Bundan da bunu birləşdirəndə yum ver. Uşaqlar deməli bu qoyunların tükü çıxsın. Biz onda gidək farmı tamamlayaq. Gidək uşaqlar onlarla çox atdım. 5 tane elədim də orada. İndi 5 tane köylü içəridə var. Burada durublar da. Bir tane zombi lazımdır bizə. Zombini də bu arxa tərəfdən soxacaq bu içindən bu belə. İndi bu sistemi arxa tərəfinə qoyacaq. Buna mən qırım indi bir dənə. Bunları bir dənə qıraq belə. Deyəsən buradan da bax burada zombi duracaq, zombi yer üzətmiş. Bunlar 5 oldu. 3 bir də 5 çox çiftləşdirdim 5 tane. Onu belə bir dənə yendirək aşağı. Burada qəşəng belə bir dənə ray çəkək. İndi gözləyək axşam olsun zombi mindirəcək qaldıracaq ora. İndi axşam olsun buradan aldığımız dəmirləri gətirib burada qəşəng ucuza bir dənəyə bir dənə zümrüt ver onu satacağıq. Bir zümrüt kasarıq buradan həm də level verəcək bizə. Çalar hava qaraldı. İndi zombi baxım cəm ətrafda var. Burada bir iki tane zombi var. Onları çağırın buraya. Ay da düşürdüm. Birini öldürüm. Çünkü bize bir tanesi lazımdı. Gel. Bir nefer deyirəm. 5 nefer geldi. Ama biri mini getdi. Bunları öldürüm. Bir tane tez. Bunları öldürdüm. Can bir tane ona ter girdi ora. Ha burada galiba. Bu burada ilişip bunu böyle koyayım. Ay da. Bunu bir dakika. İtəliyim de sen bir tane itəliyim getdi. Deriyek. İtəliyirəm. Narahat olma. Dur bir dakika. Geçe. Fisiyom oturdu ora. İndi bak bu golem çıxdı bak yuxarıda. Belə göstərim hazır çıxmışam. Fisiyom oldu farm oldu. Bunu mən götürüm buranı bağlayayım. Bunları da qırım artıq. Göstərdim da sizə burada köylülər zombidən qorxur. Ona görə də avtomatik golem spawn olur. O da gəlib orada yığılır. Bunu elədik qaldı axırıncı görev. Bayraq çətinə. Gidək bayrağı da düzəldik. Uşaqlar deməli bizə lazım olan əşyanın hamısı buradadır. Bunları biz başlayaq. Bura düzəldək gözlə. Uzaqdan görünmək üçün belə qalxaq. Pamba dirəyini düzəltdik. Üçüncü olacaq hamısı. İndi bizə hərəsindən bir stik. Hər rəngdən bir stik götürək indi. Buradan biz belə mərdivən qoyaq. Bunu qıraq. Başlayaq buradan. 1, 2, 3 belə. 1, 2, 3 belə. 1, 2, 3 də belə. İndi bunu bir uzunasına genişlədək. İndi bunu eləyək. Qırmızı elədik bitdi, indi mavini eləyək. Bu da bitdi, bir dənə uzaqdan baxın. Məncə oldu, bax, belə oldu. İndi ay parasını düzəldək. Kim belə? Buranı da belə ulduzunu düzəldək burada. Bumbra, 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 bu da bura. İndi artıq yünləri qıram. Bir dənə uzaqdan baxaq. Uy, çox qəşəy oldu bu arada. Bayağı qəşəy oldu. İndi bunun dirəyin tam belə qəşəy düzəldilər. Axırıncı dokunuşlarımızı eləyəndən sonra da belə oldu. Çox gözəl oldu məncə.
Şalan indi gəlin gidelim baxaq görək dəmir farmdan nə qədər dəmir çıxıb. O bir stiki keçib ha. Çox qəşəng çıxadıbdı. Burada Afrika saxlasam 5-6 stik rahat çıxar tez. Uşaqlar video burada bitir. Sağ olun. Salamat kalın.